əsən Laçın rayonunun Sus kəndindən olan şair İlham Qəhrəmanın atası Umud Qəhrəmanov bu gecə vəfat edib. Big Az Axşam Aza istinadən xəbər verir ki, bu barədə Telegraf.com-a İlham Qəhrəman məlumat verib. İlham Qəhrəmanın sözlərinə görə 20 ilə yaxındır atasının gözləri tutulmuşdu, amma səhhətindən başqa şikayəti yox idi. Atam Laçının alınması xəbərinin sevincinə tab gətirmədi. Allah rəhmət eləsin.